Hündürlüyü dostlar. Gördüyünüz darvaza 250 hündürlüyü, 250 eynidir. İstəyə uyğun yığılır, müştəri istəyinə görə müxtəlif bəzəklərlə təchiz olunacaq. Qalın materialda 4-ün 4-ə yan profillər, iç profillər 2,5. Çərçivə onluq şibeller. Üçlük adı ilə aldığımız listə təmizlik 2,5-dır. Pətlələr 32-lik. Zamoklar türkün olacaq. Çatdırılma, quraşdırma daxil. 150 manatdan darvazalarımızı təklif eləyirik. Ünvan Quba şəhəri şimal bölgəsinə çatdırılmamız var. Təkcə darvazalar yox, pəncərə rəşatkaları, balkon rəşatkaları yığırıq istəyə uyğun istənilən forma və çeşiddə qəbirlərin yanlarına rəşatkalar yığırıq. Həmçinin texnikalarla da işləyirik. Kamazlar, Gazel, Ford, Atekolar və s. və ilaxır. Yəni sınıq salxaq yerlərini təmir edib təhvil veririk. Əlaqə nömrəmiz 055 632 92 14. Maliyar işləri də olanda köhnə darvazaların rənglənməsi işlərini də görürük. Həmçinin maşınların kiçik hissələrini, detalların rəngləmə işlərini də görürük. Ünvanımız Quba şəhəri, bir daha təkrarlayım. Əlaqə nömrəm 055 632 92 14. Bizi izləmədə qalın, bizi izlədiyiniz üçün təşəkkür edirik.